Fevralın 9-unda Azərbaycan Milli Elmlər Akademiyasının Mərkəzi Elmi Kitabxanasında bu qurumun və Azərbaycan Mətbuat Şurasının birgə təşkilatçılığı ilə informasiya təminatında mövcud qurum, media və kitabxana əməkdaşlığı mövzusunda tədbir keçirdi. Tədbiri giriş sözü ilə açan Akademiyanın vitse prezidenti, akademik millət vəkili İlsar Bükəli, akademiyada ilk dəfə olaraq media ilə geniş tərkibli görüş keçirildiyini qeyd edir. İsabi Bəyli, Mərkəzi Elmi Kitabxananın gördüyü işlərdən, xidmət səviyyəsindən, Wikipedia təlimlərindən, milli rəqəmsal yaddaş bazasından, keçirilən tədbirlərdən, fondlardakı nadir incilərdən də bəhs edərək onları qənaət bəxş adlandırır. Mətbuat Şurasının sədri millət vəkili Əflatun Amaşov, Azərbaycan Milli Elmlər Akademiyasının özünün inkişaf dövründə olduğunu qeyd edir. O bütün məsələlərə, xüsusən də problemli məqamlara elmin süzgəcindən keçirilərək baxılmalı olduğunu da qeyd edir. Azərbaycan Respublikası Prezidenti yanında kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstəyi Fondunun icraçı direktoru Vüqar Səfərli, akademiyada çalışan alimlərin fəaliyyətinin mediada az işıqlandırıldığını qeyd edib. Azərbaycan Milli Elmlər Akademiyasının Mərkəzi Elmi Kitabxanasının direktoru Leyla İmanova tədbirin mahiyyəti haqqında məlumat verərək, Azərbaycan üçün önəmli olan vətəndaş birliyini çox həssas sahə olan informasiya sahəsində media və kitabxana əməkdaşlığı nümunəsində bir daha nümayiş etdirməyin, informasiya təminatı sahəsində media və kitabxananın məsuliyyətlərinin kəsişən nöqtələrini tapmağın əsas məqsəd olduğunu vurğulayıb. Şərq qəzetinin baş redaktoru Aik Vaşırlı, jurnalistlərin peşəkarlıq baxımından elmi faktlardan yararlanmasının mühüm olduğunu qeyd edib. Kitabların, əski qəzetlərin elektronlaşdırılmasını mühüm amil kimi dəyərləndirən Aşırlı, səslənən təkliflərin həyata keçməsini arzulayıb. Olaylar qəzetinin baş redaktoru Yunus Oğuz, alimlərin jurnalistlərdən narazı olmasını, media nümayəndələrinin elmdən uzaq olmasını söyləyərək təkliflə çıxış edib. Yunus Oğuz kitabxananın imkanlarından internet vasitəsilə istifadə olunması, bir sıra görüşlərin, ədəbi bədii elmi tədbirlərin keçirilməsini də təklif kimi səsləndirib. Jurnalist Ekspert Mərkəzinin sədri Ceyhun Musaoğlu, Mərkəzi Elmi Kitabxananın jurnalistlər üçün təklif etdiyi xidmətləri yüksək dəyərləndirib. Tədbirdən sonra Mərkəzi Elmi Kitabxananın fəaliyyəti ilə tanış olmaq üçün media təmsilçiləri üçün mediatur təşkil olunub. Bugünkü tədbirin məqsədi kitabxana və media qurumlarının informasiya təminatında əməkdaşlığının müzakirəsidir. Bizim Mərkəzi Elmi Kitabxana olaraq bu tədbirdən gözləntimiz ondan ibarətdir ki, media və kitabxana informasiya təminatçıları kimi bu sahədə, bu həssas bir sahədə vətəndaş birliyini nümayiş etdirə bilsinlər. Aparıcı çox zəruri məqamlarda öz qüvvələrini birləşdirə bilsinlər, əlaqələndirə bilsinlər və gücləndirə bilsinlər. Eyni zamanda bugünkü müzakirələrdə media və kitabxana öz məsuliyyətlərinin kəsişmə məqamlarında tapdılar. Məsələ, Mərkəzi Elmi Kitabxana media nümayəndələri üçün zəruri olan tarixi, elmi materialları sürətlə axtarışını və sürətlə təminatını öz öhdəsinə, öz boynuna götürdü. Eyni zamanda bugünkü tədbirdə Azərbaycan Mətbuat Şurasının üzvlərinin kitabxanadan istifadə hüquqları AMİA üzvlərinin istifadə hüquqlarına bərabərləşdirildi.